ABŞ prezidenti Joe Biden'in X sosial şəbəkəsində seçki yarışından çıxdığını elan etmək qərarına informasiya sızması riski səbəb olur. Publika az xəbər verir ki, bunu The Independent qəzetinin mənbəsi bildirib. Nəşin həm söhbəti qeyd edib ki, sızma televiziya müraciətinə və ya ictimai bəyanata hazırlıq zamanı baş verə bilər. Bununla bağlı Biden Amerikalı sahibkar və milyarder Elon Musk'a məxsus platformada istifadə edib. Amerika lideri açıqlamasında bu qərarı Demokratik Parti və ölkənin maraqlarına uyğun verdiyini açıqlayıb. Daha əvvəl xəbər verilmişdi ki, bu məlumat Biden kampaniyasının bir çox sıravi işçiləri üçün sürpriz olub. CNN mənbəsi bildirib ki, işçilərin çoxu onun bu qərarını birbaşa sosial şəbəkədən, bəzi yüksək vəzifəli məmurlar isə bəyanatın dərcinə cəmi bir neçə dəqiqə qalmış öyrəniblər. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.